Salam, sabahınız xeyir. Bu gün sizlərə 29 dekabr üçün bürslərin ümumi proqnozunu verəcəm. Videoya keçməzdən öncə videomuzu bəyənməyi və kanala abunə olmağı unutmayın. İndi isə keçək videomuza. Qoç bürcü, bu gün emosiyalarını nəzarətdə saxlamaq vacibdir. Tələsik qərarlar sonradan peşmanlıq yarada bilər. Yeni ideyalar var, amma bu gün icraya keçmiş üçün tələsmə. Sözlərə diqqət et. Sərt ifadələr münasibəti zədələyə bilər. Səbirli ol, axşam saatları daha rahat keçəcək. Buğa, sabitlik axtarışındasan və bu gün bunu qismən tapa bilərsən. Maddi məsələlərdə kiçik, amma xeyirli bir fürsət çıxa bilər. Sədaqət və güvən mövzuları ön plana çıxır. Daxili səsinə qulaq as. Əkizlər, zehnin çox aktivdir, amma diqqətin tez dağılır. Yarımçıq işləri tamamlamaq üçün uyğun gündür. Keçmişdən bir xəbər və ya mesaj gələ bilər. Hər deyilənə dərhal reaksiya vermə. Xərçəng, duyğusal bir gündür. Xatirələr səni keçmişə apara bilər. Ailə ilə bağlı xərclər arta bilər. Duyğularını gizlətmə, amma dramatik də olma. Özünü yormadan hərəkət et. Şir, diqqət mərkəzində olmaq istəyin artır. Rəhbərlərlə ünsiyyətdə diplomatik ol. Qısqanclıq mövzuları gündəmə gələ bilər. Qüruruna uduzma. Qız, detallara fokuslandığın bir gündür. Planlama və analiz üçün çox uyğundur. Qarşı tərəfdən gözləntilərini açıq bildir. Hər şeyi mükəmməl etməyə çalışma. Tərəzi, tarazlıq axtarışın səni yorub. Ortaqlıq bir qərar verməli olarsan. Münasibətdə səmimi danışıq rahatlıq gətirəcək. Özünü ikinci plana atma. Əqrəb, dərin düşüncələr və intuisiya güclüdür. Gizli olan bir məsələ üzə çıxa bilər. Duyğusal bağlılıq artır. Hər sirri paylaşmaq məcburi deyil. Ox atan, enerjin yüksəkdir, amma səbir azdır. Yeni planlar qurmaq üçün yaxşı gündür. Azadlıq ehtiyacı mübahisə yarada bilər. Qarşı tərəfin sərhədlərinə hörmət et. Oğlaq, məsuliyyətlər ön plandadır. İşlə bağlı ciddi bir qərar gündəmə gələ bilər. Duyğularını göstərməkdə çətinlik çəkə bilərsən. Hər şeyi tək başına etmək məcburiyyətində deyilsən. Dolca, fərqli düşüncələrin diqqət çəkir. Gözlənilməz bir təklif ola bilər. Dostluqdan sevgiyə keçid enerjisi var. Ani qərarlara diqqət. Balıqlar, ruhani və həssas bir gündür. Yaradıcı işlərdə uğur var. Romantik anlar mümkündür. Hər kəsin yükünü öz üzərinə götürmə. Videomuzu bura qədər izlədinizsə kanalımıza abunə olub və videonu bəyənməyi unutmayın. Sağ olun.